Şuşada ilk dəfə olaraq keçirilən Beynəlxalq Kulinariya Festivalı ölkəmizin və dünya mətbəxinin ləziz təamlarının tanınması ilə yanaşı, Şuşanın füsunkar təbiətinin, tarixinin, qədim adət-ənənələrinin və qonaqpərvərliyinin təbliği missiyasını da daşıyır. Festivalın son günündə də təbiət öz bərəkətini əsirgəməyib. Yağış, rəngarəng kulinariya bayramına xoş ovqat bəxş edib. Bugün başa çatan festival heç şübhəsiz insanların yaddaşına nağıl kimi həkk olunacaq. 2022-ci il 8 may. Məkan Qarabağın baş tacı olan doğma Şuşamız. Azərbaycan bu tarixi artıq bir qələbə təqvimi ilə əvəz edib. Uzun illər işğal altında olan və mayın 8-də tərk etdiyimiz Şuşamız bugün bir çox beynəlxalq tədbirlərə ev sahibliyi edir. Elə tədbirlərdən birinin məhz bugün biz şahidiyik. Şuşada birinci beynəlxalq kulinariya festivalı keçirilir. Hal-hazırda indi həmin kadrları sizə operatorumuz təqdim edəcək. Fikir verin, kulinariya festivalında həm Azərbaycandan, eyni zamanda dünyanın bir sıra ölkələrindən gələn insanlar öz milli mətbəxlərini bu ərazidə nümayiş etdirirlər. Azərbaycanın milli musiqiləri səslənir Şuşamızın meydanında. Hal-hazırda həmin rəqs nümunələrindən birini burada görmək mümkündür. İnsanlar bugün Şuşada tam başqa bir ab-havadadılar. Çünki doğma Şuşamız öz həqiqi sahibindədir. Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə keçirilən festivalda Azərbaycanın bölgələri ilə yanaşı müxtəlif ölkələrdən blogerlər, qida ekspertləri, qurmanlar, aşbazlar da iştirak edir. Hər kəs məxsus olduğu ölkənin milli mətbəxini festivalda iştirak edən qonaqlara təqdim edir. Lənkəran mətbəximizi təmsil edirik qədim yeməkləri ilə. Sevindirici haldır. Yəni ilk dəfədir gəldik Şuşaya. Mərkəzi Aran zonasından yeməklərini təqdim edirəm. Bu narqovurmadır. Bu vişnəli danadır. Pomidor badımcan dolması və heyva dolması. Festivalda degustasiya üçün şərablar, pendirlər və digər məhsulların təklif olunduğu güşələr də var. Festival zamanı Şuşada təkcə dünya xalqlarının təamları deyil, həmçinin müxtəlif ölkələrin mədəniyyət nümunələri təqdim edilir. Orada balaca uşaqlar oxuya-oxuya gəldilər Azərbaycanı. Mən onda qəhərləndim ki, biz həmişə burada mədəniyyət evi idi. 1 mayda parad olardı, nümayişdir, nümayiş. Və gəlib insanlar buradan belə keçirdi, oxuya-oxuya, əllərində şahar, gül, bir anlığa o günlərə getdim. Zəfər aşı fikirləşiblər və zəfər aşını günləri 8-ci mayda, bax elə bu meydanda qazanını açırıq Şuşada. Я здесь нахожусь с первого дня фестиваля. Festivalın birinci gündən iştirak edirəm. Mən ikinci dəfədir Şuşadayam. Birinci dəfə bütün Azərbaycanlıların konqresində gəlmişdim. Bugün bütün Azərbaycan sevinir. Şuşada kulinariya bayramıdır. Festival çərçivəsində Azərbaycanın milli sənətkarlıq nümunələri də sərgilənir. Tədbir günlərində Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin heyəti xalçaçılıq ənənələrinə dair müxtəlif interaktiv təqdimatlar edir. Kulinariya festivalının pik nöqtəsi də dəyərdim buna. İnsanlarımız 8 mayda Şuşada tam mərkəzi meydanda bu şəkildə öz həmrəyliyini nümayiş etdirirlər. Yallı gedərək Azərbaycanın necə bir olduğunu bu şəkildə öz fikirlərini ifadə edirlər. Mən özüm Qarabağ qazısıyam, birinci vətən müharibəsi iştirakçıyam. Başqa ərazilərdə olmuşuq, əfsus ki, burada olmamışıq, şükür Allaha. Sağ olsun Ali Baş komandarımız, sağ olsun bizim zabitlərimiz, əskərlərimiz kimsə bu günü yaşatdı, çox şükür. Festivalda Heydər Əliyev Fondunun kulinariyaya dair nəşrləri də təqdim olunur. Tədbir çərçivəsində Şuşa Bahar Əfsanəsi adlı plenər keçirilir. Təbiət qoynunda yaradılacaq əsərlər vaxtilə işğal altında olmuş bir şəhərin hazırki vəziyyətini, füsunkar təbiətini canlandıracaq. Əhməd Məmmədov, Sənan Kərimli, Əkbər Əlizadə, İsmail Əmirli, ATV Xəbər.